Sonra bak. Hatunla münasibətin normal. Mən belə eşitmişdim ki, hatundan biraz soyuqluğum var. Vallahi mən... Əslində, hatun son zamanlar belə bəlli bir müğənnilərdən səbəbi də var. Özü dediyinə görə, mən onun dediyini kəlməsini deyirəm ki, yəni Allah rəhmət eləsin, qardaşına rəhmətindən sonra, bəlli sənət yoldaşlarından küsüb. Yox, elə şeyə küsmək lazım deyil. Niyə? Mən çatmır o temalar. Ki, yəni, mən kimsə mənə şey eləmədi, necə deyim mi? Gəli baş sağlığı verməkdən. Baş sağlığı, lapey, yəni bu həyatdır da. Yəni, birincisi, onu Allah rəhmət eləsin, balaşa. Rəhmətə gedən vaxt pandemiya elə bir devrində idi ki, çölə çıxmağa icazə vermirdilər. Hər kəsən öz problemi, hər kəsən, yəni hərə bir cür agresiyadaydı. Və ola bilər, hələ hətta yığdım da getmək üçün, dedilər ki, köməkçisinə yığdım ki, gəlmək üçün. Sonra mən o xanımı gördüm, cəmaatın içində idi, yaxınlaşdım da böyle, insanı alım da. Cəmaatın içində mənə itələdim. Çox pis itələdi ya. Mən kimadan şey eləmədim, abrı elədim, gənə deyirəm, ona gəyərəm, insanla dalaşanda əl qola keçən adamlar var. Mən elə adamlara bir insan olaraq, onların əlbəyaxa çıxmağı mən sevmirəm. Mən elə adamlara normal insanlar kimi baxmıram. Adam sözlə deyər, kəlmə ilə deyər, əlbəyaxa keçsin onu hərəkətdə. Posta bilmirəm, bu qızın ömür boyu əzəldən həmişə mənə qarşı şey deyirlər də, stıçka deyirlər, həmişə o hissiyat olub da, bilmirəm indi nədir. Elə bir o yas yerinə getməməkdir, buna daha da birazı vola verdi ki, mənə əl atsın. Başa düşdür. Amma mən genə deyirəm, mən onu necə lazım, nətər lazım eləməyə bacararam. Amma əl-qol hərəkəti mən ilə adamlarla söhbət eləmək istəmir. Onda qulaq asıq, söhbət eləmək. Qulaq asmaq da siz qulaq asın, mən vacib deyil.